sığorta böyük miqdarda zülal ehtiyatlarına malikdir. Vitaminləri sink, dəmir və kalsium ilə zəngindir. Yumurtadakı bütün bu xüsusiyyətlər onu əzələ kütləsini artırmaq üçün ən mühüm və balanslaşdırılmış ərzağa çevirir. 2. Toyuq filesi. 100 qram toyuq ətinin tərkibində 30 qram zülal mövcuddur. Toyuq filesinin digər özəlliyi isə onu müxtəlif xörəklərdə cürbəcür dadlarla hazırlana bilməsidir. 3. Su. Baxmayaraq ki, su qida deyil, amma əzələ toxumasının %75%-ni təşkil edir. Gün ərzində lazım miqdarda su qəbulu enerjiləri bərpa edir, həzm sistemini normallaşdırır. Hansı ki, bu amillər əzələlərin düzgün inkişafına səbəb olur. 4. Balıq yağı. Balıq yağı ağır məşqlərdən sonra orqanizmin bərpa olunmasına yardım edir. Bu isə məşqlərin intensivliyini artırmağa imkan verir. Bundan əlavə, balıq yağı maddələr mübadiləsini sürətləndirir. 5. Mal əti. Mal əti keyfiyyətli zülalın əla mənbəyidir. Tərkibində çoxlu miqdarda A və Y vitamini vardır. 6. Hündüşkə əti. Hündüşkə əti də həmçinin çoxlu miqdarda zülal və 11 vitamini özündə birləşdirir. 7. Qreçka. Digər adı isə qarabaşaq. 100 qram qarabaşaq bioloji dəyəri %90% olan 18 qram protein təşkil edir.